Ukraynalı iş adamı Development Construction Holding'in prezidenti Aleksandr Yaroslavski Xarkov şəhərinin bərpasına yardım edəcək. Qazeta az xəbər verir ki, bu barədə iş adamı öz sosial şəbəkə hesabında yazır. O bildirib ki, Xarkov şəhərinin bərpasına ilkin maliyyə yardımı mülkiyyətdə olan Kaiser yaxtasının satılması hesabına olacaq. İş adamı deyib ki, artıq yaxtada dincəlməyə vaxt yoxdur. İşləmək və daha çox işləmək lazım gələcək. Alman şirkəti İstehsalı olan Kaiser yaxtasının uzunluğu 60 metrdir. Yaxta 12 nəfər qonaq qəbul etmək üçün 6 kabinəyə malikdir. Bundan başqa yaxtanın 15 nəfərdən ibarət heyəti üçün ayrıca yeri var. Ukrayna mediası yazır ki, bu vaxt Yaroslavskinin sevimli ailəvi istirahət yeri olub. İndi o bu əyləncədən imtina edərək yaxtanı satışa çıxarıb. Bundan əvvəl isə iş adamı Xarkov xəstəxanaları üçün 25 milyon grivin ayırmışdı. O, Xarkov şəhərinin sakinlərinə müraciət edərək bildirib, söz verirəm və and içirəm ki, şəhərimizi bərpa edəcəyi, nəinki bərpa edəcəyi, bundan da artıq işlər görəcəyi. Bunun üçün səylərimi və pulumu əsirgəməyəcəm. Xarkov bizim üçün prioritetdir. Statın sonu.